Nəqliyyat vasitələri atmosferi çirkləndirən mənbələrdən biridir. Bu çirklənmə isə insanların səhhətinin pozulmasına, müxtəlif xəstəliklərin yaranmasına gətirib çıxarır. Maşına zəhərli qaz buraxan sürücülər cərimələnib. Dövlət yol polisi əməkdaşları profilaktik tədbirlər həyata keçiriblər. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən avtomobillərdən atmosferə atılan zərərli tullantıların ətraf mühitə və insan sağlamlığına vurduğu zərərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Sürücülərdən, eləcə də sərnişin və yük daşıması fəaliyyəti ilə məşğul olan hüquqi və fiziki şəxslərdən istifadələrində olan nəqliyyat vasitələrinin saz vəziyyətdə istismar etmələrini xahiş edirik. Profilaktik tədbirlərin keçirilməsinə baxmayaraq, hələ də yollarda havanı çirkləndirən avtomobillərə rast gəlinir. Ekoloji nəzarət üzrə yol patrul xidməti bölüyünün əməkdaşları paytaxt ərazisində belə avtomobilləri cərimə meydançasına yerləşdiriblər. Maşını yoxlatdırmışsan mı? Bəli, təzə almışam. Yəni, təzə götürmüşük maşını. Bir iki nasazlığı var, onu da aradan qaldıracaq idim, elə bir yaxınlarda. Farsunkaları yolmalıdır. Nasaz avtomobillərin sürücülərinə protokol tərtib edilərək, inzibati xətalar məcəlləsinin 342.5-ci maddəsi ilə 50 manat cərimə ediliblər.